Баш спонсор Минбаракат Алал Немет ва Мегастор Магазалар Шебекесе. Canım qutarır Fırramızın evindən. Alo, Şevçenko? Eta Şevçenko? Ha, da Eta ya, Tale İzbaku. Sudma, sudma. Tale, da Tale. Üzümə duracaqın mənə tanım. Тале, да, это интернет написал я тебе, да, вот это. Как дела? Я завтрак из самолета вылетаю Киеву. Ты мне аэропорт встречаешь? Спасибо, Шевченко. Спасибо, Шевченко. Целую твою мать. Поцелуй. Как сын поцелую? А где гиттин чыктын сен? Какой таян? Нет, нет, руку. Да, да, целую руку, мат, твою, седем, да. А, че, завтра я прихожу, встречаемся. Спасибо, поцелуй руку, маму. До свидания, до свидания. Biraz anlaşılmamazlık oldu. Aşk tarzım, az kalı Şevçenko istemişti ki anası Nastya halayla adına klasikte yazışırım. Canım kurtardım. Ramız gelmemiş, bir kısmet yemeğimi yiyeyim. He, sürgül kıram. Senin akşam ben kulağından tutup, seni bayratmadım. Kadın. Ha? Asaf necə girdin bu evə? Bir dəqiqə bax. Ay, bir mənliyin olsun, hə? Bir kişiliyin olsun! Ramız, sən mən gezinəmsən, canda düşsədə də məndən böyüksən, ola bilər mən yaşda böyüyəm, amma sən bəzi şeylərdə məndən çox böyüksən, ona görə də elə ət kimi qəbul edirəm. Bir an qardaş kimi nəsəz öldüm. Axşam əsəbi idin, mən evdən qovursan, qapını bağlayırsan, mən də əsəbləşdim. Amma sonra baxdım yataq otağının pəncərəsini açıq qoymusan. Bildim ki, əsəbin sakitləşib və istəyirsən ki, evə daxil olum, sənin qadana. Şeydir, mən dünən axşam girəndə də mən gözaltı fikir verdim, mən başımı götürmür elə şeylər, amma bir ötərəkinə sənə baxdım, üç olmuşsa coravını çıxardı, əlinə başqa hava keçir, mənə yaraşmır, bir söhbüdürüm, onu xaiş eləyirəm, gələcək düşünəm. Həyasız, sümbül qıram. Bacının burada qalmağa dərd yarar, sən nə gedib soğulmuşsan mənim evimə? Adam kişiliyə olar, sən gezənin evləcə qala bilərsən. Ya, beynimin klişqası attı. Ramiz, az gözünü bana diqqətlə bax. Çatır fikrim, sən talihin bu üzünü görmüşsən, sən talihin o bu üzünü görmüşsən. Mənim o bu üzüm çox mərddi, çox qürurudur, çox söz götürməyəndi. Ramzi, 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 Ramzi. Çöldüm, mən deyirəm ki, yəni deyirəm ki, mənim elə eləmək, mən o bu üzümə keçim o mərd üzümə, o da sırtılsın bu üzü kimi olsun. Onsuz da mən bugün çıxıb gedirəm ki evə. Mən bu evə qaçsam, məndən alçaq adam yoxdur. Eyni evdə yaşayırıq, ez nə qayın? Kimsə bizdə ola bilməz, bir zərrə arxayın. Bu nə işdi, necə ez nə qayınıq biz? Özümüzdə bilmirik bunu. Hər gün evdə dedikodu, dava dalaş. İki gözəl arasında taliyə qalıb çaş baş. Heç birini seçə bilmir, ağarır baş. Nə olacaq bunların sonu? Yez nə, gəl özünlə. Bil ki, belə olmaz axı, sən uşaq deyilsən. Sənə, neyləsək də, fikirlərin dağını. Həyat, bir əmanət, qədrini bil həyatın, sola peşiman olmayasan. Yolu, birini seç, bir də fürsət, düşməz ələ, olmaz belə.
Ах, біз є знагайних. Рамиз Мәлім, чайыңызға неше қашық песок төкіп? Үш. Сіз чайсызларда бір-бірінізі діл. Tale. Tale. Hadi. O Kiyev'e gedəndə bu səhvən qaçırdığım bacıvı da özünə aldı. Bəlkə orada müalicəsi oldu. Gör mən nələr çəkirəm də. Gör mən nələr çəkirəm. 3 dənə qaşıq atır bu oğlum. 3 dənə qaşıq atır bunu. 3 dənə qaşıq atır. Çayın içindən. Bir dəqiqə dayan. Səbr ol, bir nat düşmüsən sən mənim bacımın üstünə. Sən öz danışığından xəbərin var. Səlis danışmırsan, açıq deyirəm. Mən də elədim sənin ürəyinin 3 dənə qaşığı keçir. Biraz aydın danış. Sən universitet soruşmursan, ay qardaş. Belə olmur axı. Bax, aydın demək lazımdır. Sevda. Acəb. Demək lazımdır ki, sevda. Zəhmət olmasa, mənim bir stəkan çayıma bir ədəd qaşıqla 3 dəfə ard-arda şəkər tozu əlavə et. Belə deyəndə başa düşür, yoxsa sən elə gəlir cümlələr deyirsən ki, bax, Sevda, zəhmət olmasa, mənim kofta və şalvarlarımın hamısını bir çamadana yığ, mən gedirəm Kiyevə. Ay, Tale, deyirəm onda dur şalvarının köynəyini çıxart, ver, qoyun çamadana. Yox, indi burada... Nə oldu? Nə oldu? Mən səlis danışmırdım. Ay, gör, mən səlis danışam. Mən hər nəzirli qalmayadam. Mən orta məktəbi yaxşı oxumamışam. Özüm 8-ci sinifdən qaçıb getmişəm. Peşə məktəbinə gecə smenada oxuyurdum. Orada yatıb qalırdım. Məndə də problem. Aydın tələffüz eləmirəm. Sevda, əziz bacım, Sevda. Bu köynəyi və bu şalvarı demirəm. Hansı şalvarı köynəyi demirəm? Bu köynəyi demirəm. Bu şalvarı demirəm. Toplan, topu tut. Sevda. Bütün evdə mənim nə qədər köynək və şalvarlarım varsa, hamısını yığ bir çamadana, mən bugün uçub gedirəm Kiyevə. Tale, Haycan. Deyirəm ki, sənin qanadın yox, lələyin yox, sən Kiyevə nətər uçasın? Bacan! Bacan! Mətiş! Ay, Mətiş! Ay, can, qaqaş, nə olub? Nə olacaqdı? Gələ qaqaşıq ölübdür. Qara giyin, başına da qara yaylıq bağla, ağıdır. Niyə, qismət, nə olub? Nə olacaqdı? Əncir mürəbbəsini yandırım sana. Yox! Nə olub bəs? Qara bağla, yaz tut. Xəbərin var, Talih Kiyevə gedir. Mən də deyirəm, nə olub? Əşi, gedir, geçsin də, mənə nə var? İki gözün birdən aydın. Neynimi? Neynim, neynəyəcəsən? Neynəyəcəsən? Qoy Talih geçsin, o Kiyevə, Maşamarusiyalar da onu belə qamarrif, hop-sop elib götürsünlər, sənlə qal burada ağzı günə. Qoy geçsin, qoy geçsin, geçsin. Koftamı bəri ver. Qoy geçsin, kofta yuğulandan sonra elə deyərsən. Ütüləmişəm, eləmişəm, səliqəli qoymuşam, elə deyərsən də. Qardaş, fikirəşən yox da. Niyə bəyənmirlər həmən? Fisyon, səfər salamatı, mən gedirəm, qutardım mən ərvində. Ay oğul, sənin başına dönüm, bala, birdən-birə nətər oldu ki, sən qərar verdin ki, gedirsən Kiyevə. Ay ana, bunu görmürsən, bu niyə oğulu?
Gedir gəlir, mənə deyir ki, sənə başıqı səhvən qasım. Mən şıxəllin nə vəsəm, amma mən dəliyəm, mən çox dəliyəm. İkiyüzlü sümbül qıram. Gör sən mənə deyir, gör sən! Belə kişisən, gəl oturaq, üzbəyi söhbət eləyək, mərdimanə kişi kimi söhbət eləyək. Mən də sənə sümbət eləyim ki, mən sənin bacını bilə-bilə qaçırmamışam. Ay, bir də, dönür, eyni şey 6 aydı deyək. Qardaşım, sən bilə-bilə qaçırtmayıb, sən deyirsən, normal, mən onu qavraya bilmirəm, mən açıq deyirəm, bir qardaş kimi, mənə elə gəlir ki, qavradıqlarını deyirəm, sən ədəb əkanın elisi gəlmirsən, biz də bir öz-özümüzü naza qoymuşuq, dağ başına qoymuşuq, nəsə, uzun söhbətdən sonra elçiliyə, hə demişik, sənlə bacım övrəm, amma sən dediyi ki, mən qavrasam ki, sən mənə bacım qaçırsın, sonra da qəbul eləmirsən, şixəlinin nəvəsini qaçırdım, dala qatırına Toy tutaram! Toy nə vaxtı? Toy! Toy! Toy nə vaxtı? Toy! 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 Hamının nəslində bir problemli var. Hamında belə şey olur. Odam köhnədir. Təzəsini dəmləmək lazımdır. Eyb yoxdur, daha süzdüm. Süzdüm? Arvatdınız yoxdur. Yoxdur arvatdınız. Qismət çay dəmləsə içəcəksiniz. Dəmləməsə 10 günlərlə qalacaq, elə üstündə su alacaqsınız, bir də içəcəksiniz. Qaqaş, sənə üçün çay süzüm? Yox, zəhərsiz, zəhri mar süzüm. İçiyim, ölüm. Qismət. Qaqaş, sən niyə bu qədər özü öldürürsən ki, mən talihlə barışım? Mən barışmaq istəmirəm, mən belə xoşbəxtəm. Sən xoşbəxtsən qədər? Amma mən bədbəxt. Niyə, ay qaqaş? Bədbəxt nətər olur, mənə kim olur da? Sən başa düşmək istəmirsən, Sən talihə ərə getməsən, deyilə bu evə gəlin kimi gəlməyəcək, Ha, bacı, deyilə. Bax, deyiləm, başqasına ərə getsən, eşdisən mənə, başqasına ərə getsən, mən bu saniqi gödür başıma düşəm, qaynar! Ay, qismət, qismət ərəmə, qismət ərəmə! Buyur. Hamısı gözəldir. Necədir? Sən mənim ağzımın dadını bilirsən də, qismət. Uşaqlığımızda kalbasalar var idi, onların dadını verir. Öyə də sənə bir söz deyim. Bərəkət alan nemətin özün xüsusi malqara kəsim üçün sexi var. Orada xüsusi sanitar qaydalarda kəsilir, qəşək gözəl avadanlıqlarla, müasir avadanlıqlarla da kalbasalar istehsal olunur. Ona görə belə daxtadır da, qismət. Halal olsun ey sənə, sən heç vaxt seçimində yanılmırsan. Hə? Deyirəm, bazı, bəlkə duraq gedək deyilə-gilə. Elçi. Deməli. Özün demədin ki, mən heç vaxt seçimində yanılmıram. Ha? Kalbasanı deyirdim. Nuş olsun. Dayana, getmişdim bəs bizim bu kürəkən, Ramzin, Həzastanov metrosunun yanında işlətdiyi Megastor tüşanına. Dedim, bir oturum, söhbət edin. İçəri girəndə inərsən, ayana, adamı Megastora girəndə çıxmaq istəmir. Bir gülər üstadçıları var. Adamı elə qarşılayır, elə bir sən tuaya gəlsən, bunlar da evliyəsidir. Əlinə ağdan qarıya vurmaq imkan verir, səbət götürürlər, nə lazımdır, Allah, maşına kimi gətirib qoyurlar, üçünürlər, sağlısından hər şey aldım, üstürsən. Mənə hələ kart da verdilər, 200 xal yığandan sonra mənə qızıl kart verəcəklər, ondan sonra hər şey su qiymətini alasın. Bəs Ramizi gördün, sözümü dedin ona. Hə?
Ramiz'i gördüm sözü. Ha, ben Ramiz'den söhbet elemeye gitmiştim. Yadımdan çıktı. Onu getirip yine Megastore'a. Ramiz'den tanıştım. Megastore demiş ha yani. Oraya de adamı ne salmağa gel. Ne lazımsa zengele denen alıp. Yakşı yakşı kur fikirleşim görüm neyi. Bərəkət Halal Nemət və Megastore Mağazalar Şəbəkəsinin baş sponsorluğu ilə Bacanağlar serialı reklamlardan sonra davam edəcək. Min Bərəkət Halal Nemət və Megastore Mağazalar Şəbəkəsinin baş sponsorluğu ilə Bacanağlar serialı reklamlardan sonra davam edir. Ben de bir yere kadar, bir yerden sonra gururum kodlanır da. Ay oğul! Ha! Ay Talih! Ha! Senin başına dönüm. Ha! Sen dakik karar vermişsen, gedirsen ki yebe! Neyim, hansızdan kalım. Ramiz'in hoşunu benim cemdeyme dediği sözü hansı oğlan yüzüne deseydi onu bıçağına yortardı. Ama ben bıçak götürmüşem, alma dilimlenmişem, armut dilimlenmişem, mermeve dilimlenmişem. Çünkü kardeş, ye vitamin gelsin, asabilerin saçtaşsın. Bir... Sen işte baya fikir verme dana. Ha Talih. O mahalledeyse ben bilmem ben. Gözde, hiç içeri gitme. Yok, özüm yandıracağım. Ayz, otur, böyle deyirəm, otur. Kismet, senin əziz canın için ancaq sənin xətri və. Talihə axırıncı şansı verirəm. Axırıncı şansı ya, Kismet. Barışıram Talihinə. Sağ ol, ey bacışka. Sən ki qardaşının xoşbaxtlığı üçün belə qurbanlar eləyirsən, bu dəqiqə sana bir dənə gözəl, qəribə, əntiqə bir keks hazırlayacağım. Ay Kismet, keks gec olar, nə vaxta pişər o? Ama sizdə gec olar, Kismətdə 5 dəqiqə alıq işte, xamır da hazır, bir dənə vanilini yiyəcəz. Vurum, vəssalam, haradadır, sən narahat olma, sən heç çayını içmə. Sən lan, ged otağa bir dəqiqə bax. 5-ci dəqiqə hazırlayıb ki, əlləm o, qoyasın. Gördün ne tür yumuşaldı, gördün o səhvini başa düşür, o gəlib mənə desə ki, Talih, qələt eləmişəm, başımı daşı döymüşəm, məni bağışda, onun qulağının dibinə bir dənə şapla qoyum, şaq gələyəcək. İstəsən, mən onu vuranda sən şey elə, sən də ələyəqə düş, onu elə bu üzə düşmüş variantı istifadə edək, toy məsələsini əll eləyək, mən də başımı toyunu görüm, canım qutarsın. Çoxlansan, sən gəlinin qardaşısan, bala biraz ağır otur, Ha, yok, yok, ağır olmanı ağıram. Yok, toyda da özüm ağır apır. Mən vağzalda əl qaldırmayacağım. Mən o ilan tərinlər zadını yığışdırıyorum, oynamayacağım. Bir dənə, akşam saat 9-dan 12-ə kimi mənə dəmin. O diskotekada ortadan çıxmaq istəmirəm. Əhdim var, Coco Jumbo, Despacito. Hamısını oynayacağım. Al, gəlir. Bana bak, gəlir. İndi bana... Yuy, yuy, yuy. Ha? Kulas, mən səni bağışlayıram. Əf eləyirəm, sənə də şapalaq zad vurmuram. Eyvi yok, oldu, toy zadı, həlliyle kurtarsın bu sohbetler. Ay, sümbül qıran. İki eve gelirsense, bu şakkulun da özünü apar. Gördün aynı. Şako gel, şako gel. Senin burada yerin yoktu şako. Ay Talih, deyirəm Şixəli babanın xarici pasportu yoktuza. Onu özünün Kiyevə nətər aparasan. Gördün? Şako bərk dur, indi sevdanın başına keçir, dəcəm sənə. Bırak deyirəm, bırak! Fadır edin o kızı mənim üstüne! Azazı cəhennem olayın. Talih, ay Talih, başa düşmürəm, nə deyirsən? Necə?
Talih, ağlaya-ağlaya danışırsan, heç nə başa düşmürəm. Dur, sən yaxşısı gəl bizə, nə dərdin var, de sonra gedərsən. Gəl, gözləyirəm. Aa, nə deyirdi indi bu? Kimlə danışırdın? Hə? Best Model 2017-nin qalibi ilə? Ay, mama, Talihin nəsə problemi var, bizə gəlmək istəyir. Qoy gəlsin, 5 dəqiqəli, sözün desin, gedər, yaxşı? 5 dəqiqə, nə 5 dəqiqə? Bilmirsən ki, Talih bura gələndə elə biləm, evdə şua var, mən haldan hala düşürəm. Mənim rəngim, ruhum, başım, gözüm ağrıyır. 5 dəqiqə nədir? 1 dəqiqə vaxt verirəm. Gəlsin, sözün desin, çıxsın, geçsin. Bildin? Ürəyimi sənə açsam, dərdlərimi sənə danışsam, nə eylərsən görən mənə nə eylərsən? Yarama məlhəm istəsəm, səndən imdad diləsəm, nə eylərsən mənə görən nə eylərsən? Sağ ol, şiri be, belə tez. Bənə bilirsən. Sağ ol, bənə bilirsən. Mən evrildim zarafat edirsən. Nə zarafata? Nə zarafata? Mən kişi kimi dedim, pişirdim. Bura bax, hələn başım əncirmələ bəsinə qarışıbdır. Bu dəqiq sezonda axı. Hə, sən də pişirirsən. Onu biraz ötürdün, qaralır axı, vid olmuş. Tam olur, amma vid olmur. Düzdür. Sağ bir Napolyon tortu pişirəcəm, bir Napolyon tortu pişirəcəm. Görərsən, nə görərsən. Qurban. Elə dadlı çıxıb. Doğrudan. Elə dadlı çıxıb. Elə bir biraz yandırdım, ötürmüşüm. Bir dənə dadına bax. Yo, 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 qətiyyən, qətiyyən. Onsuz da 1 kilo 230 qram kökəlmişəm, arıqlamalıyam mənə. 1 kilo 230 qram. Acişka. Ay, can. Ay, bacım. Can. Deyirəm, bəlkə Taliyə zəng eləyəsən. Mən yox. Niyə? Nə elə? Ay, narahat olma. Qardaşım ölməyibdi. Sənə bir kəlmə kişini yoldan çıxardan sözləri öyrədəcəm. Talih qaça-qaça gələcək sən belə yanına. Nə deyirsən? Qismət. Mən Talihə nə zəng eləməyəcəyəm, nə də mesaj yazmayacaq. Peşman daşına gənə döndərdin, ey mənə. Gənə peşman daşına mənə döndərdin. Ala, ala telefonu. Ürəyin nə istəyir, özün yaz. Mənim adımdan yaz da. Arvatdığınız yoxdur, arvatdığınız yoxdur. Hər şeyi mən eləməliyəm. Yemək, pişirmək, mesaj yazmaq. Bilmərəm, siz dağ alıyırsınız axıda. Öləcəm, canınız tutaracaqdır. Yarama məlhəm istəsəm, səndən imdad diləsəm. Mama evdədir. Evdə. Mama, Talih gəldi. Salam, mən gəldim, Brilliant xanım. Vaxt getdi. Çox. Qəribə zamanəyə gəldik. Bir də baxın, göz qaçsa yumursan, bazar günü gəlib çıxır. Vaxt tutur. Nə mənada deyirdi ki, vaxt getir, boya düşməm mən. Talih, mamam deyir ki, Talihə görəndə elə bir şualanma keçir. Həmən gözləyir. Ona görə də sənin bircə dəqiqəm var ki, söz gedib gedəsən, başla. Qadanım, bu, özür istəyirəm, mən bir dəqiqə fikrimi çatıram. Deməli, mən nəyə gəlmişəm? Mən o vaxtı Delyanə, nişanlı olanda nişan üzüyünün qaşı düşdü, itdi, mən ora ağır, pas. Onda mən nəyə gəlmişəm, nəyə gəlmişəm? Deməli, sizin ad gününüz oldu. Mən onda əlboş gəlmişəm, hədiyə yetməmişdim. Onda mənim əslində pulum var idi. Sadəcə olaraq əlim gəlmədi. Pas, pas bunu söhbətləşir. Hə, yaxşı, onda mən... Ən böyük arzum sənə deyim, ən böyük arzum ki, Şadlıq Sarayı toy maşını, kərvan maşından düşən bir qolumda sən, bir qolumda da mətanət. Pis, pis, yersiz söhbəti, üzr istəyirəm. Çox üzr istəyirəm. Mənim əsas gəlməyimin səbəblərindən biri bu günəşlər radiasiya olubdur. Vuruf mənim başımı, başımı xarab eləyib. Hə, mən də gedirəm, səfərə çıxıram, ona görə gəlmişim. Vaxt bitdi. Mənim günümə bax, bacımla Taliyə barışdırmaqdan ötəri sevgi mesajı yazmalıyım. Daim görə. Nə yazım mən? Gəl, hər şeyi yarı bölək. Pisi mənim, yaxşısı sənim. Ölüm mənim, ömür sənin.
sevgi senin, sen de benim. Gözüm yaşardı, dözemem. Ne güzel sözlerden. Ahır vaxtlar yaman kövrək olmuşam. Bircə dənə bu talihlə məhçi barışdıra bilsəydim. Nə olar? Delya da gələrdi bu evə gəlinlik paltarında. Vağzalı sədalar altında. Əhd eləmişəm, əhd eləmişəm ki, öz vağzalı sədalarım altında höngür-höngür ağlayacaq. Höngür-höngür ağlayacaq. Neyle geldim? Ne yapmışım sana? Ne yapmışım sana? Gene kimi kızımla? Kop da! Kop da! Ay mama, bir imkan ver görün niye gelip derdin nedir? Qoy bir danışsın da. Aa. Ne diyorum ki danışsın da? Namornik bağlamışam ağzıma. Propka tıxamışam ağzıma. Soska soğumuşam senin ağzıma. He? Danış da. Mən, danış. Mən demek istedim Brilliant Hanım. Mən buraya gelmedim. Danışma gelmez... sen Mavşey. Danışma. Ay mama. Bir imkan ver de vermirsen axı bu yazınla bir sözü var da de, de hani. Ben demek istiyorum ki... Kes sesini, senin sesin benim başıma düşür. Kes sesini. Oh, tondan imkan vermir. Ay mama bir imkan ver, koy sözün desin. Ay ben ona imkan versem var abi, olmayan çenesinin altına Gördüm. Salar beni. Da, benim başıma para ne bu? Sen ki lan, itin sözünü derim kadın bana. İtin söz demiş, ha, şakon şey lan mı? Ha, blokta o it sat partalayacak o şey. Danışsın da, bu meyve şöbəmizdə təzə meyveler gəlib. Bəhrəmiz mənim gəldi. Əla. Bir de bu gələn bütün müştərilərə məlumat verin ki, bizdə meyveler hər gün təzələnir. Yaxşı? Oldu. Başqa... Buyur, siz işinizə davam edin. Sənin başına dönüm Ramiz, sənin bu mega sorun nə boydadır? Gəzdikcən belə gəzmək istəyirsən, baxdıqcan baxmaq istəyirsən. Bu marketdə nələr yoxdur başına dönüm, nələr yoxdur? Başqa xala, bunu hamı bilir. Sən də görüm, nəyə gəlmişsən bura? Deyirəm, yani sənin dərdin talih dərdi döldü başına dönüm. Talih də gedir ki, evə dana. İndi deyirəm, dur gedək, restoranı danışaq. Sevdə ilə sənin toyunun vaxtını təyin eləyək dana başına dönüm. Ay, belə bir abur olmuşuq, qohum əqraba içində. Hamısı bu saat bizdən danışır. Söz söhbət yaradır. 6 aydır qısırmısınız mənə, indi ayılmısınız siz. Buyur. Vurum bedenek. Ayter, boy ne geçe geldin? Nele kardeşin senin için? Gör ne geçe şorba hazırım. Bir bunu ye, bir dakika ye saçta şefin alsın. Peki. Haydi. Ben bura sup yemeye gelmemişim. Haydi sen. Ben senin buradan çıkartmaya gelmişim. Ne sup sup sen? Bir dakika ben ne derim? Sen bir tane kardeşin hazırladığı bu şorbanı ye. Hoş mu gelmiş özüm gidesem. Öyle böyle şorba değildi. Kentin bulyonlarının hazırlamışam. Sen bu bulyonları şorbaya atanda ete, toyuq dadına ihtiyaç yoktu. Elə bütün dadı şorbaya verir. Özüm ben bu kentin bulyonları əla olur da. Dadlı olur. Sen de birisi kimi yumuşalırım, qəsdən mənə bunu verirsin. Ama bu defa yumuşaldı yok. Qadın qalarım sen. Çıx bayra. Yumuşamadı. Yok yok, çıx bayra, çıx bayra. Ters adamsın, ters adamsın. Yok yok. Özüm ölüm, bir qaşığını yedim, dözə bilmədim. Özüm de sındıra bilmirəm. Yeyim, hey, yeyim. Ha, bu bunu yedi. Ama yumuşalmadı. Deməli, biz yenilik eləməliyik. Bəlkəm, amma kentin sozlarını qəşək tort hazırlayayım. Tortla çay yesin, keyf açılsın. Qalım iyi bu evde bir müddət. Ama özüm üçün de olsa bundan pişirməliyəm. Yəni, deyirəm, bəlkəm bir tort hazırlayayım sənə. Gözünü almışam, qadın qalarım. Sən elə əsəbləşməyəndə bilirəm ki, hə deyirsən. Ay qız, bu nədir yığmışsan qabaqma?
Mama, bunlar Dex şampunlarıdır. Talih alıp getirdim. Özde 4 cür növü var. Kəfəli saçlar için, quru saçlar için, yağlı saçlar için ve boyalı saçlar için. O renkli saçlar için olan Dex'i ver mənə. Özde bunlar hamısı Türkiye'de istehsal olur. Talih deyir ki, mən həmişə evə Dex şampunları alıram. Bu dəfə də bizə də alıb gətirib. Ay, ağzım su yaxır. Ölmədi Talihdən də bir xeyir gördük. Yaxşıdır, qanımızın arasına Dex şampunları girdi. Qoy Talihə zəng eləyim deyim ki, mamam zəng eləsə soruşsa, Dex'in şampunları mən alıb gətirmişəm. Talih, əgər mamam səninlə soruşsa ki, bu Dex şampunlarını kim alıb gətirib, denən mən almışam, yaxşı? Min bərəkət halal nemət və Megastor mağazalar şəbəkəsinin baş sponsorluğu ilə Bacanaqlar serialı reklamlardan sonra davam edəcək. Min bərəkət halal nemət və Megastor mağazalar şəbəkəsinin baş sponsorluğu ilə Bacanaqlar serialı reklamlardan sonra davam edir. Eşidirəm, sözüm var. Çıx kreslonun üstünə. Baş tut. Elə bir yine tribunadasan. Baş tut. Sözü de yine. Yoldaşlar, sakit. Mən gedirəm iki evə. Nə? Ay, ay, nə şad xəbər. Nə gözəl xəbər. Buradan sənin aeroporta qədər ayağın altına xalçalar sərəcəm. İhtiyac yoxdur, xalçanın yerinə maşından olur. Yenə bir şey verir, ihtiyac yoxdur xalçaya zada. Hani, buradan aeroporta qədər xalça olmur, ələ salır səni. Nə sələrsən? Mən ələ salırsam mən. İndi də çox təbii anam var, çox sağ olun. Çox istəyirəm mən bu qadını. Şoko. Birazdan gelirik. Bəsdə xala. Haycan. Mənə deyirsən ki, gəl toy günü təyin eləyək. Toy günü təyin eləmək lazım deyir. Əvvəl bunun başını müalicə eləmək lazımdır. Sonra toy haqqında fikirləşmək lazımdır. Başına dönüm. Ən olub onun başına qadan alım. Bildim. Saçının rəngini deyirsən, eləmi? Nə olacaqdır? Toydan sonra saçının rəngini dəyişərik, eləyərik yaşıl. Amma ağ saç ona yaraşır. Ay, bəsdə xala. Ay, can. Əşə, problem onun başının çönündə deyil. Problem onun başının içindədir, içində. Başa düşmüşsünüz mənə. Bədə, nə olur, vey onun başını? Heç nə, nə olacaq? O gün hamamdan çıxmışam. Deyirəm, ay qız, get mənə başımı qurulamağa bir şey gətir. Gedib nə gətirsə yaxşıdır? Nə gətir? Gedib mənə şpilka gətirib. Baş deyirəm, mən danışıram, o tutum canıram. Gedib mənə şpilka gətirib. Mənə deyir ki, ay Ramiz müəllim, gətirib başı ver mənə zivədən asın, bəlkə qurulandı. Partladım əsəbimdən, getdim təzədən girdim, hamam soyuq duşdan yundum. Nervilənmə, dana, indi hazır danışanda biraz aydın danış, aydın. Sən ona denən ki, Sevda, get oradan bir məhraba gətir, mən başımı, saçımı quruluyum. Şəxsən sən bana da desən ki, saçımı qurutmaq istəyirəm, mən gedib oradan işbilka gətirəcəm, məhraba gətirməyəcəm. Özə bilirsən nə var? Bir dəqiqə dayan. Sən Sevdə ilə evlənməməyə görə bəhanə axtarma başına dönüm. Dur dinməz, söyləməz, düş qabağıma, gedək restoranda toyun vaxtını təyin eləyək. Başa düşdüm? Başa düşdüm, anacan. Amma bir şərtim var. Nə? Tali getsin Kiyevdə, meydandan məndən zəng eləsin. Öz oran nömrəsiylə. Mən əmin olum ki, Tali doğrudan da oradadır. Yaxşı? Eləmi? 100%, razısan? Razıyam. Deməli danışdım. Yaxşı, getdim mən. Ay Tali, sən bir dəfə elə gedirsən Kiyevə. Kəfimdən gedirəm, görmürsən, onunla qoymur barışaq. Girəndən mənə deməli söz olmadı, mənə mi qəbul edirəm? Yola düşməmsən ələsən? Hə, bir gedəsən dalınca bir qara daşı atım. Götür bu şəhəli deyiştəngidir. Onu da götürə parına, burada saxlama gina. Gördün, gördün. İtin sözünü deyirəm, mən sər girənəm qadın. Ay, mama, bir dəfə elə gedirək bu.
Qoy elə bir dəfəlik getsin, gedişi olsun, gəlişi olmasın. Mədi. Öz ayağı ilə getsin, onu gətirsinlər. Dur tez getkinə ki, xəbərin də tez gəlsin. Dur. Şako dur. Şako dur. Sən sağ. Buna mesajdır bak. Aya! Şako, başqa yeri gidə saldıq. Oldu özünüzdən müqayət olun, sağ olun. Daş düşsün başına, git. Qismət, xoş gəlmisən, xoş gəlmisən. Gəl əyləş qismət. Yaxşı, yaxşı. Qismət, əyləş, bax, xoş gəlmirəm. Orada əyləşə bilərsən, gəl qismət. Bir dəqiqə. Mən biləm ki, bu restoran tən ortadan siz böyüsünüz. Yarısı sizin işdədirsən, Zeynə xalası, yarısı da sən. Mənim də axşam şam yeməyə qonaqlıq verməliyəm biri, vacib bir insana, sevdiyim bir insana. Ona görə də xahiş edirəm. Siz öz aranızda qərarlaşdırın. Harada desəniz mən doğru oturacağam. Mən sakit burada gözləyirəm. Qərarlaşdırın. Qismət. Ay. Gəl əyləş də. Bəs mən nə deyirəm? Əvvəl sənə şam yeməyi. Yaxşı, yaxşı oldu. Hə, gəl. Orda niyə otursan? Gəl burada otur da qəşəng. Qismət, mən sənə verəcəyəm şam yeməyi. Onda yox. Yox, bu. Qismət, burada hər şey var. Şam da var, yeməyi də var, qələm. Nə yətirsən? Keks. Sən üçün pişirmiş. Ay, ay. İçəm biraz qırağa qoyam, fikrim yayındırır ki, sabah ya. Gözüm nam doldu. Gör, gözüm. Mətiş, yazdığım mesaj, o şehir çok təsirlədi. İnanırsam, bütün tüklərim biz-biz oldu onu oxuyanda. Saçımın düşüyü, hə, bütün tüklərim biz-biz oldu. Çok təsirliydi. Hə, telefonda yollamamsan mən, deyirəm. Ay, Mətiş, sən çok xoşmuş. Son vaxtlar, hə, bacı, qələmin itiləşib. Gəl hər şeyi ikiyə bölək. Pis mənim, yaxşı sənin. Gəl, oranı oxumuşam. Ölüm mənim. Niyə mənim? Ömür sənin, yəni ölüm, sən dilinlə yazın, elə bil, ölüm sənin, ömür mənim, elə bil. Sevgi sənin, yəni sevgi mənim, sən də mənim, mən də sənin. Gəl, hər şeyi ikiyə bilək. Mətin, tökürsün, ay qismət. Çox xoşmayaldım. Elə darıxmışam. Elə darıxmışam. Doğrudan da. İnanırsan, harınızda və ev çəksin, nə vaxt yemişəm, yadımdan çıxıb qurban olmadan mən çıxıb bir. Yallah, bir şey altına qalanda tutumlu olum. Küsün, zahmetim. Bu da bu. Gözəldi, nəsə çatmış, nəsə çatmış. Zeynəb xanım. Nə var? Bir dənə də yeşəşəm, tən ortaya. Qismət. Bəli. Mən sənə dedim axı, mən sənə stulu bir saatlik arendiyə vermişəm. Yemək işlərinə Nərgiz baxır. Mən ancaq stola cavab deyəm. Nərgiz, oradan bir dənə yeşəşəm ver. Qismət, bilirsən ki, mən o tərəfə keçmirəm, ala. Qalmışam zulümü, iki mafiyanın arasında. Bu atır mənə dəyər, o atır mənə dəyər. Salam, qisməkcan. Salam, aşkıcım. Mama, sən məni bu köhnə Çornobelə televizorunu görüşdürməyə gətirmişdin, hə? Buyurun, ələşin. Salam, gedirsən.
Əyib də, əyləş bir dəqiqə də qızım. Bir dəqiqə əyləş, mama qurban. Buyurun. Əyləş, əyləş, hə. Əyləş bir dəqiqə, əyləş, hə. Ay, İsmətcan. Bəli. Haradasan, gəl. Buralarda. Aynı kismetçe, ne yiyorsan? Özür istedim. Eyleş, eyleş, sakinleş. Evet, tamam. Tali, bir dəqiqət ya. 7 il quraqlıq yaşamayacaqsa, nə bundan sonra, nə olub sənə? Sənindir də yiyərsən, sənə görə pişirib. Sən mənə de görüm. Sənindir, Tali, sən. Yox, mənim, mən kəliyim, bilim ki, dəqiq mənimdir. Belə olanda hamı bilir ki, kimin istə. Tali, sən doğrudan Kiyevə gedirdin. Ay, qız, getmişdim, mənim. Mənim ruhum gedib Kiyevə, bəşə də təyərdə də enişdədir. Mənim cismim qalıb burada. Amma... Sevgi, hə, bildiyin sevgi. Sən mesaj yazdın, romantika vardı orada. Hə, elə o sözü eləşdim, qaldım, hə. Açıq deyirəm, mən də dünən axşam səni fikirləşirdim. Sənin ilk görüşümüzü, ilk baxışdan bir-birimizi sevməyimizi. Yox, o səninlə olmuyor. Yox, yox, səninlə biz zaladlar evləndik. Yəni, ən azından o proses vaxtı, ümumi illər boyu romantik günlərimizi fikirləşdim və şeir yazdım sənə bir dənə. Doğrudan dirsən, oxu da mənə. Yadına çıxı telefonda var, orada öyle oradan oxuyayım. Google. Aşk şiirleri. Sözünk. Yüzlerine mavi desem, yeşilin hatırı kalır. Yeşile mavi desem, mavinin eteri kalır. Senin gözün mavidirdi. O ne oldu? Senin gözün mavidirdi. Bizim ikisi nereştedir? Kalbimin aynasından baktığında öz bir manalı aşkının yapısına uygulaman gerekiyor. Tale sözler ama düz gelmir ya axırda biraz. Ha, bilirəm, internet paket qutardı. Romantik hava pozmaq üçün bədahətən. Bilirsən, mən bədahətən. Bax. Kalbimin kalbine sorgulamasını kimden öğrendin, ne yapıyorsun, umurunda mı senin? Kahretsin böyle hayatı, kahretsin, kahretsin. Mahniye bak. Kahretsin, aklımdasın ve sen bunun farkındasın. Ben kodum birden diye alamıyorum. Cənə xanım. Nə var? Nəsə olur? Qorxuram ki, burada dava düşə, ara qarşı məhzəbdə. Bütün onları da götürüb çırpalar qismətin başına. Sonra arada mənim pulum qalır. Mən sonra onlara nətər sübut edim ki, mən sizə şirə vermişəm, şam vermişəm. Nətər onların pulunu alın? Nə bilim, Nərgiz. Mən o plajda o lejinkaları verirlər, arendiya. Bax, mən bu stolu bir saatlik arendiya vermişəm. 5 dəqiqə keçən kimi 10 mantımı da alıram. Bilmirəm, bir şey fikirləşdim. Bilmirəm, bəs mən onu deyim. Brilliant xanım. Deyirəm, solumda gözəllər gözəli Brilliant xanım oturubdur. Qarşımda gözəllər gözəli, nin gözəli Deli xanım oturubdur. Kənardan seyr edənlər düşünərlər ki, sanki bunlar iki bacıdır. Ay, ay, Qismətcan. Can, can. Sənin bu sözləri məni pərdəzlandırır. Deliçka, bizə nədir? Biz iki bacıya oxşuyuruq. Bəli, mən dedim. Ona sözdədə. Sən nə demək istəyirsən ki, mən anam yaşında görsənirəm? Yox, elə demək istəmirdim. Yox, elə demək istəmirdim. Deliçka, o elə demək istəmirdi. Mən çox yaxşı bilim, mən demək istəyirdim. Mama, sən bilirsən ki, bu taliyə çıxıb gedib Kiyevə, onsuz da mənim qanım qaradı da. Məni bura nəyə gətirmirsən ki? Yenə taliyə, yenə taliyə sənin. Qismətin qismətcandır, qismətcan. Qismətcan. Ədə, sənin özündə xəbərin var heç? Nə olur ki, onu? Dreybusan da. Hə, bu ləkən deyil, siz narahat olun. Yox, onu demirəm. Sən xəbərin var ki, 300 yaşındakı qarğalar sənə əmi deyir, xəbərin var ondan. Qarda gəlmişəm mən, nəysə. Deyilə, deyilə, bir dəqiqə dur, getmə. Sözün varsın. Ayaz, elə bilirsən, Talik gedib Kiyevə, yox,
Qismət bəyək deyirdi ki, talih onlarda da mətişlə barışmağa gedib. Of, Qismətcan. Macan. Sən ömrü boyu ağzın danışığını bilmədin də. Heç iki bacının yeri idi. Mən yəni kompliment demək istəyirəm. Bütün mənim əsəblərimi körradın da sən. Mən getdim. Yola sağ olsun. Çoxdan istəyirdim bir çaşqalı çay içəm. Xoşmayan abi dolma dolma əmşirim səni iki qarşıq. Qazan, ama onunla bir soy yemək. Kim oturub zəngin üstündə? Qarın görüm kimdir gələ. Sevmirəm, ben qonaq olan sevmirəm. İmkan verməz dəri. Gözlə, mənə götür. Çay, çay, çay. Ay, deli, hoş gelsin. Ay, Mati, işte eliye gelip çok sevdim. Keterle, keterle sen bir kısmet yemek ya. Acı olun, sen hesabı olursun. Çok kaç şeyden. Tarih. Hadi. Ben sen bana dedin, ben Kiev'e gidiyorum. Ben alıp da bilirim. Buralı senin Kiev'in, he? Bir de gayet bir gayet kadın alım. Ay, deli, ben kişiyem. Kadın kişiye el kaldırmış. Çöş bir tarafı. Başıma dönüm. Tarih. Ay. Ben sen deyirdin deli ilan əlaqəni kəsmişəm, he? Bu sen deyirdin. Ay, kız, ay, kız, kadın alım. Ben kişiyem. Ayıptı. Kadınsız. Birlər xala, bir dəqiqə, bir dəqiqə, birlər xala. Sən nə yaxşı buradasın, ay birlər xala. Vallahi, qadın kişiyə kəllə atmaz. Oldu, mən getdim kişiyə və şaqla. Yəllə, yəllə qala. Mən istəyirsən ki, evə daxil olum, sənin qadına. Burada dur, dur. Bir dənə ədilə. Səndən imdat diləsən, neylərsən mənə görə? Nə lağa qoysam, lağa qoysam mən, gülmə ha! Qaqaş. Öldü qaqaş. Gəl bura dedim sənə. Yazıqdır, da. Bilirsən, keks biraz tıraqo fikrim yayındır. Gözüm sana olsun. Çöksün, bəyəni yapalım. Çöksün, niyə? Çöksün, niyə sulan? Həvə, ya. Allah Allah. Bəyə, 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 Min bərəkət halal neymət və Megastor mağazalar şəbəkəsinin baş sponsorluğu ilə Bacan Ağlar serialına baxdınız.